أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد. السلام عليكم ورحمة الله وبركاته. Değerli dinleyiciler, sevmek necə idarə olunmalıdır deyə dərsimizin əsas mövzusu hər bir insanın köksündə, daxilində gəzdirdiyi o sevgini düzgün idarə etmənin təbiidir ki, metodları çoxdur. Yəni, hər kəsdən fərqli metod eşitmək olar. Biz bunu əsasən incəliyirik. Bizdə olan sevgini necə idarə edək ki, həm dünyamızı, həm ahirətimizi o sevginin əsasında qazanmış olaq. Çünki sevmək elə bir şeydir ki, onun özü də eyni zamanda ibadətdən bir növdür. Sevgi ibadət növüdür. Əgər sevgi düzgün kontrol olunmazsa, bir insan bir ömür özünü ibadət etmiş zənn edər, amma sən demə aldanmışdır. Çünki bu, duyu hissləridir. Sevgi duyudur, yəni hiss etməkdir. Onun kontrolu çətin olur. Düzgün kontrol etməyəndə insan vardır ki, bir ömür sevdi, amma sevdiyi onun düşməni oldu. Bax, bu da mümkündür. Ona görə, dəyərli insanlar, zaman-zaman biz dini mövzularda bəzən şəriət məsələlərini ortaya qoyuruq ki, bunu düzgün yaşayaq, yəni dinimizi düzgün yaşayaq. Bəzən də bizim psixologiya ilə əlaqəli olan duyu hisslərimizi, xarakterlərimizi də ortaya qoyuruq ki, çünki bizdə əsas bunu düzəltmək lazımdır. Biz düşüncələrimizi düzəltməliyik. Düşüncələrimizi düzəltsək, bizim hərəkətlərimiz düzələcək. Yəni, ona görə də bəzən insanlar dini yaşayanda əmələ çox önəm verir. Yəni, əməli etməyə çalışır, amma öz daxilində olan, şuurunda yatan duyğuları düzgün kontrol etmir. O da düzgün kontrol etməyəndə əməli zay edir. Əməli zay edir. Bir primitiv misal gətirim, kiçik o misal olsa belə. Bir ömür, bir nəfəri sevdin, həyatını ona həsr etdin. Amma sonunda o sənin düşmənin oldu. Bax, bu sevgi, həyatının mail olduğu bütün nəyi var ona verdin, bax, o sənin sonunda düşmənin oldu. Tam bir paradoks, əks. Sən nə arzulayırdın, nələr baş verdi. Bax, bunlar zaman-zaman ailələrdə baş verir, zaman-zaman dostlar arasında baş verir, zaman-zaman seçdiyimiz peşədə baş verir və yaxud da ki, sevdiyimiz əşyada baş verir. Sevə-sevə minik alırsan, həmən minikdə hadisə törənir. Sən ya bir həmən insan ya şəst olur, ya həyatını məhv edir. Və yaxud da ki, bir peşə seçir, həmən peşə bir zaman sonra onun uzun zaman xəstələnməsinə səbəb olur. Və yaxud da ki, birini sevirsən, sonunda o sənin düşmənin olur. Bax, beləcə sevgi düzgün idarə olunmayanda sənə zərər verir. Onlardan biri də bizim əsli sahəmizə aid olanı budur elə. Onlardan biri də dində olan sevgidir. Dində olan sevgi. Dində olan sevgini düz idarə etməsən, dindən də zərər görəcəksən. Daha doğrusu, dində olan o sevgindən də zərər görəcəksən. Misal üçün, insan vardır,
onu dində bəzi bilicilər aldadır və sənə ona cənnət vədə edir, sən cənnətə gedəcəksən, bunu cənnətə göndərmək üçün kimlərinsə ölümünə fətva verir. Get filan kəsi öldür, filan yeri partlat, sən orada partlayacaqsan, dəqiqələr sonra cənnətdəsən. Bax, dində o insanı aldadır və onu yanlış istiqamətləndirir. Və yaxud da ki, bəziləri deyir, sən filan ziyarətgaha get, orada onun qabağında sürün, şirk əməllər ona təklif edir və deyir, sən onu sevirsənsə, o görəcək ki, sən onu sevirsən, o sənə sahib çıxacaq və qiyamət günü səni Allahın əlindən alıb cənnətə aparacaq. Nə olur olsun, o səni xilas edəcək. Necə ki, bəzi İran mollaları bizim xalqımızı da bunu aşılayıb, öz xalqını da, digər bəzi xalqları da din adı altında aldadıb məhv etdilər. Neçə-neçə gənclərimizi terora qurban verdirdilər, amma terora din dedilər. Dində də döyüş vardır, ona cihad deyirlər. Cihad başqadır, terror başqadır. Bax, insanları dində də aldadıb, sevgi adının altında su istifadə edib, onun sevgisindən istifadə edib, onun həyatını da, axirətini də məhv edirlər. Ona görə dəyərli insanlar, bugünkü dərsimizdə əsasən hər bir canlının daxilində olan sevgini düzgün idarə etmədən danışacaq. Bu bir psixoloji testdir. Test, yəni biz də öz praktikamıza görə, əlimizdə olan məlumatlara görə sizinlə bir şeylər paylaşırıq ki, sevgimizi düzgün idarə edək. Bu da əsaslanır Allahın kəlamına və Rasulullahın hədislərinə. Nə qədər bunda buna nail olacaq və olmayacaq, onu Allah bilir. Ona görə də, yəni, bu testdən də bir keçək. Özümüzü bir analiz eləyək. Görək bizdəki sevgi haradadır, nədir? Ümumiyyətlə, sevgi, sevmək, İnsanın eşidərək, görərək, toxunaraq və bundan sonra onun daxilində yaranan bağlılığa deyilir. Yəni, birini gördü, bəyəndi və daxilində ona qarşı bir gözəl hiss yarandı. Bu, sevgi əlamətidir. Bu, insana qarşı da ola bilir. Əşyaya qarşı da ola bilir, maşın sevgisi, qızıl sevgisi, pul sevgisi, ki bunlar da hamı sevgi bölümləridir. İnsanlara da ola bilir, valideyn sevgisi, bir əks cinsi sevmək, dostunu sevmək və hər bir növ, bunu da insanlarla da mümkün. Peşə sevgisi vardır, insan öz sənətini sevir. Gecə-gündüz sənəti barəsində düşünür. Bu da sevginin əlamətidir. Haqqında düşünmək. Hey onun barəsində düşünmək. Bu, hər bir insanda və hər bir heyvanda hətta var olan bir duyudur, hissdir. Dəyərli insanlar, əslində sevgi bir yerdə deyil. İnsanın iki hissəsində sevgi toparlanır. Ondan biri beyindir, beyin. Bir də qəlb. Qəlb danışdığımız kimi, ürək deyil. Qəlb ruhani ürəyimizdir. Yəni, ruhumuzun qəlbi. O, ruhumuzda yerləşir. Bizim bədənimizin his orqanlarında yerləşir. Görünən orqanlarında deyil. Yəni, qəlbi göstərmək olmur. Ürəyi isə göstərmək olur. İnsan sinəsinin arxasında, yəni, mərkəzində yerləşir qəlb. Ürək. Amma qəlb isə, doğrusunu Allah bilir, o da bədənimizin bir hissəsindədir, amma ruhanidir deyə göstərilə bilmir. Ruh kimi. Deməli, sevgi həm beyində olur,
həm də qəlbdə. Beyində, qəlbdə olan sevgi sırf Allaha məxsus sevgidir. Yalnız Allahdır ki, onun sevgisi qəlbdə olur. Allahdan başqa bütün nə varsa, valideyn, övlad, həyat yoldaşı, sinif yoldaşı və ilaxır daha sayında nə qədər sevgi sevmək mümkündürsə, heyvan, insan, əşya nələri sevirsənsə, onların hamı sənin başında yerləşməlidir, beynində yerləşməlidir. Allah isə yalnız qəlbdə yerləşir. Allahın yerləşdiyi yerə, yəni qəlbə, hansısa başqa bir sevgini gətirərsənsə, o zaman sən Allaha şərik qoşmuş olursan, çünki onun yerinə başqasını gətirdin. Qəlb Allaha məxsusdur. Allah razı olsun Əli İbn Əbu Talibdən. Həzrəti Əlidən soruşurlar. Əli, siz necə oldu səhabələr? Siz Allahı bu qədər sevdiniz. O tarixi siz necə yaşadınız? O çətin illəri necə keçdiniz? Yəni, nə səbəb oldu? Necə oldu ki, siz Allahı bu qədər çox sevə bildiniz? Bax, gör Əli İbn Əbu Talib ona necə tarixdə qalacaq və qızıl söz hərflərlə yazılacaq bir sözü dedi. Əli İbn Əbu Talib deyir ki, oturduq qəlbimizin qapısında, qəlbimizə Allahdan başqa heç bir məhəbbəti buraxmadıq və bu imanı əldə edə bildik. Deməli, deyir, oturdum qəlbimin qapısında, qəlbimə Allahdan başqa heç kəsi buraxmadım. Heç kəsin içində hətta Allahın Rəsulu var. Heç kəsin içində həyat yoldaşı Fatimə var. Övladları Həsən Hüseyn var və digərləri var. Və dünyada sevdiyi nə qədər ailələri olub, nələri sevib, amma nə dedi, heç birini qəlbimizə buraxmadıq. Bəli, niyə? Çünki qəlb yalnız və yalnız Allaha məxsus sevgi hissəsidir, sevgi bölümüdür. Ora yalnız Allah daxil ola bilir. Allah sevgisi qəlbdə olur. Digər bütün sevgilər isə bizim şuurumuzda yerləşir, beynimizdə yerləşir. Ona görə də Allah sevgisi sıralananda birinci deyil. Birinci ola bilər bizim sevgimiz ana sevgisidir. Çünki həyatda ana qədər bir şeyi sevən digər nümunə yoxdur. Yəni, ancaq anadır ki, canlılar içərisində onun sevgisi birdə gedir. Ondan sonra ola bilər ikidə ata olsun, həyat yoldaşı olsun, ümumiyyətlə elə bir insan olsun ki, heç onu ifadə edə bilmirsən, hər nə ola bilər. Amma beyində yerləşən sevgilərin birdən başlayır, bax, beləcə sıralanır. Amma Allah orada deyil. Çünki Allah sevgisi bütün sevgilərə işıq saçan sevgi Allahdır. Yəni, Allah sevgisi bir katalizatordur. Bütün sevgiləri hərəkətə gətirən Allah sevgisidir. Əgər bir insan Allaha görə deyil də, digər sevgiləri sevərsə, o zaman o sevdiyi onun düşməni olacaqdır. O sevgidən uğur qazanmayacaqdır. Yalnız və yalnız bütün sevgilər Allaha görə olmalıdır. Ona görə də Allah tək qəlbdədir. Digər bütün sevgilərə işıq saçır. Yəni, sən dostunu sevərkən, bu dostun varlıdır, güclüdür, hörmətlidir deyə sevsən, enində sonunda onunla düşmən olacaqsan. Amma sən onu Allaha görə sevsən və Allaha görə niyə sevməliyəm? Daha doğrusu, necə olur ki, Allaha görə olur sevgi? Sən dostunu seçəndə düşünürsən ki, bu dostum Allahın dostlarındandır.
Allaha baş əyir, halal yeyir, namusa təcavüz etmir. Hə, bax, mən bununla dostluq edəcəyəm. Bax, bu sevgiyə, dostluğa deyirlər Allah üçün sevmək. Amma digər maraqlar isə Allah deyil. Ona görə də hətta valideyn də belə. Əslində biz valideynimizi heç nəyi bilməyən vaxtda sevirik. Heç nəyi bilməyən vaxtda. Və böyüdükcə o sevgi beynimizdə möhkəmlənir. Amma bəzən olur ki, valideynlə Allah sevgisi təzad təşkil edəndə, bir-birinə zidd olanda, misal üçün, valideyn deyir ki, sən Allaha ibadət etməyəcəksən, bizim öz adət ənəmiz var, onunla gedəcəksən. Bax, o vaxtı sən həyatın boyu sevdiyin birini tərk etməlisən. Necə ki, Allahın Rəsulu etdi. Necə ki, sahabələr etdilər. Valideyni ona valideynindən uzaqlaşdı, tərk etdi, getdi, köçdü, hicrət etdi, amma valideyninin sözünə əyilmədi. Çünki Allah sevgisi bütün sevgilərin tacıdır. Bütün sevgilərə nur saçandır. Ona görə, Allaha görə hətta biz ən çox sevdiyimizi belə bəzən tərk etməli oluruq. Ona görə də Allah sevgisi həmişə insanda öz yerində olmalıdır. Və Allahın yanına başqa sevgilər bəzən zaman-zaman beyindən sirayət eləyir, qəlbə doğru gəlir. Bəzi sevgilər. Baxarsan ki, biri barəsində sənin sevgin o qədər çoxalıb ki, sən baxırsan ki, sən ibadət edəndə də onu düşünürsən. Sən həyatında hər an onu düşünürsən. Bax, belə sevgi kimdə yarandısa, ki bu da təbiidir, hər kəsdə zaman-zaman olur. O xətaya hər birimiz ola bilsin düşək. Kim sevgini idarə etməyi bacarırsa, o anında ayılır. Anında ayılır ki, bax, bu sevgi artıq süzülür beynimdən gəlir qəlbimə doğru. Çünki qəlb təqribən sinə tərəfdə yerləşir. Çünki Allahın Rəsulu sinəni göstərib demişdi, qəlb burada yerləşir. Ürək deyil, ha, qəlb. Deməli, beyindən bəzi sevgilərimiz süzülür, gəlir qəlbimizə doğru. Onu hiss etdin ki, aha, məndə o əlamətlər var artıq. Mən gecə gündüz artıq bu barədə düşünürəm. Misal üçün, ola bilər biznesindir, işin barədə, çox bağlanmışsan işinə. Və yaxud da ki, bir şəxsə bağlanmışsan. Və yaxud da ki, bir əşyaya bağlanmışsan. Nəsə onunla çox məşğulsansa, artıq o sənin Allah ilə yan-bayan gəlirsə, o zaman onu yerinə otuzdur, qaytar onu beyninə. Yoxsa, Qur'an-ı Kerimdə, Bakara surəsində 164-cü ayədə, 165-ci ayədə Allah subhanahu taala belə buyurur. Əuzu billahi minəş-şeytanir-racim. Və minən-nəsi men yettəxizu min dunillahi andada yuhibbunhum kəhubbillah. İnsanlardan eləsi vardır ki, Allahdan qeyri nəyi isə Allah qədər sevir. Allah qədər sevir. Allah kimi sevir. Amma əslində isə, möminlər isə ən şiddətli daima Allahı sevərlər. Kim Allah sevgisinə başqa sevgiləri qarışdırarsa, o qiyamət günü şiddətli əzaba düçar olacaqdır. O görəcəkdir ki, Allah necə şiddətlə əzab verəndir. Deməli, sevgidə şirk. Sevgi nə gözəl sözdür. Amma sən demə, sevəndə də, düz sevməyəndə, o zaman Allahın düşməni ola bilirsən. Çünki Allah kimi heç bir şey sevilməz. Bax, şeytanın bizi aldatması var. Bəzi insanlara deyirsən ki, sən
filan imamı sevməkdə artıq Allaha ortaq qoşursan, ha? O deyir, yox, mən onu Allah kimi sevmirəm. Onu Allahın qulu kimi sevirəm. Bu sevgi sözlə olmur. Sənin o sevgin nümunədir, görünür. Deməli, sən gecə gündüz kiminsə hadisəsini danışırsansa, misal üçün, baxarsan ki, birisi, bir nəfər ölüb, onun barəsində danışır. Gecə gündüz onun barəsində danışır. Nə bilim, övladlarına onun adını qoyur, nə bilim, onun adını yazır miniklərinə və gecə gündüz ondan danışır, hey onu xatırlayır. Bax, əslində o adam ağzı ilə nə qədər desə ki, mən onu Allah kimi sevmirəm, yalan danışır. Çünki onun bu duyğusundan xəbəri yoxdur. Artıq o duyğu beyindən gəlib qəlbinə. Çünki o onunla məşğuldur gecə gündüz. Gecə gündüz onunla məşğuldur. Amma Allahı sevənlər kimdir? Adını Allahın adına qul qoyuzdurub. Misal üçün, Abdurrahman, Rahmanın qulu. Yəni, o öz sevdiyi övladına Allahın qulu adını qoyub. Ki, insan vardır, övladına ad qoyub. İmam qulu, pir qulu, pirin qulu, imamın qulu, şah qulu, şahın qulu. Hər kəsə qul oldular, Allaha qul olmadılar. Bax, o insanlar yalan danışır biz Allahı sevirik deməkdə. Çünki, bax, onun sevgisi görsənir, verdiyi adlarda, xatırladığı şəxslərdə xatırlanır. Bu, o demək deyildir ki, heç kəsin adını anmamalısan, heç kəs barəsində danışmamalısan. Xeyr, ibadət səviyyəsinə çatmamalıdır. Yəni, sevdin, danışdın, dedin, bitdi. İbadət zamanı ibadətini edirsən, o vaxtı onu xəyallarına gətirmirsən və sən gecə gündüz onu düşünmürsən. Gecə gündüz düşündüyün yalnız Allah olmalıdır. Və ona görə də qəlbə sirayət edəndə onu həmən yerinə qaytar. Hökmən yerinə qaytar və onu özünü biraz islah et. Misal üçün, möminlər səhər-axşam zikirlərini edir. Yol gedəndə, boşluq olanda Allahı zikir edir, Allah ilə danışır. Bir mənzərədə oturanda, mənzərəni səhr edəndə, Allahım, sən nə gözəlliksən, yaratdığın hər nə gözəldir. Nəyi biz yaratmışıq, ona baxan kimi insanın qəlbi sıxılır. Misal üçün, öz evinə baxır, başqasının evinə baxır. Deyir, o ev mənim evimdən yaxşıdır. Qəlbi sıxılır. Öz miniyinə baxır, başqasının miniyini yadına salır, deyir, onun miniyi bundan yaxşıdır. Qəlbi sıxılır. Bax, görürsünüzmü, bizim nəyimiz var, o bizə sıxıntı verir. Amma nə Allahındır, o bizə rəhmət verir, sevgi verir. Allahın yaratdıqları insana zövq verir. Ona görə də hər kəs yaradan Rəbbi barəsində düşünməlidir. Yalnız onun yaratdıqlarına baxıb onu xatırlamalı, boş zamanını Allah ilə keçirtməli, getdi işini gördü, onunla yəni gününü, bütün gününü ona həsr etmir, müəyyən qədərini işinə həsr edir, müəyyən qədərini yeməyinə həsr edir, müəyyən qədərini ailəsinə həsr edir, amma bütün bunların içində Allah onun dilinin əzbəridir. O deyir, mənə bu qidanı yetirən Allahdır. Mənə bu ailəni səadətlə verən Allahdır. Bu övladlarımı qoruyan Allahdır. Yəni, bütün sevdiklərinə baxanda Allahı görür. Bax, budur. Bütün sevgidə Allahın təzəllası, Allahın varlığı, bütün sevgidə. Süleyman əleyhissalam ən çox sevdiyi atlarına baxırdı. O atlar ki, dünya çapında qiymətli olan atlar idi. Süleyman peyğəmbərin atları. Onu xüsusi olaraq tək-tək dünyadan yığdırmışdı. Oradan bir gətizdirmişdi özü üçün. Və hər qonağı gələndə sultanlardan birinci Süleyman əleyhissalamın gedib atlarına baxırdılar. Ki, bunun belə deyirlər atları var. Günlərin bir günü Süleyman əleyhissalam atlarını seyr edərkən əsr namazı qəzaya keçir. Süleyman əleyhissalam bunun dəhşətini yaşayır. Allahım məni bağışla,
mən əsr namazını qazaya verdim. Və namazının qılan kimi gəlir əmr eləyir, bütün bu atlarımı kəsin, ətini qurban paylayın insanlara. Hə, yəni, at əti haram deyil. Bunu da bu arada deyim. Və Süleyman əleyhissalamın vəziri ona deyir, Sultanım, sən nə edirsən? Sənin bu atların, bunun birinə biz bütün ölkəmizin yoxsullarını yaşada bilərik. Birini satsaq, bütün yoxsulları yaşadarıq. Yəni başqa heyvanın ətini alıb paylayaq bu insanlara. Yəni, bunu sat, amma kəsmə. Bu heyvan kəsilməz, özü də hamını kəs deyirsən. Süleyman əleyhissalam deyir, səncə mən Allahın nəbisi olduğum halda mən bunu anlamıram ki, bunun birini kəsib, ətini cəmaata paylamaq yaxşıdır bu heyvanların hamını kəsməkdən. Mən deyir, bu heyvanı deyil, bu heyvanla, bu heyvanlara olan sevgim Allah sevgisindən arama girdi. Mən Allahımla, Rəbbimlə söhbət etməli vaxtı bunlarla məşğul oldum. Bunlar məni Allahdan ayırdılar. Bunların sevgisini gözümdən öldürürəm. Kəs bunları, sənə əmr edirəm. Bax, Allah sevgisi odur. Bax, Allah sevgisi İbrahim əleyhissalamda. Mancınağa qoyulub, alovun içinə atılır. Bax, göydə alova tərəf gəlir. Allahın mələyi Cəbrail ona dedi, ey İbrahim, ver əlini, səni burdan xilas edəcəyəm. İbrahim əleyhissalam dedi, mən sevdiyim üçün alova gedirəm. Sevdiyim üçün alova gedirəm. Mənimlə sevdiyimin arasına girmə. Məni burdan xilas edəcəksə, yalnız sevdiyim xilas etsin. Heç kəsdən yardım istəmirəm. Bu söz, aləmlərin Rabbi Allaha o qədər xoş getdi ki, bütün mələklərə bu sözü eşitdirdi. Həsbunallahi ni'məl vəkil. Bu, İbrahim əleyhissalamın dediyi sözdür. Allah mənə bəs edər, o nə gözəl vəkildir. Bu sözü Allahın rəsulu da dedi. Bütün müşriklər güclü ordu ilə üzərlərinə gələndə, bunlar döyüşdən çıxmışdılar, heç nə əllərində yox idi. Onlara xəbər verəndə Allah dedi, Allahın rəsulu dedi, Həsbunallahi və ni'məl vəkil. Allah bizə bəs edər, o nə gözəl vəkildir. Bax, bu Allah üçün Allaha qarşı olan ən gözəl sevgidir. Dəyərli insanlar, Allahın metodlarındandır sevdiyini imtihan etmək. Hədisi Qudsidə deyir bunu. İnna azməl cəzəi min azmil bələ. وَإِنَّ اللَّهَ عَزَّ وَجَلَّ إِذَا أَحَبَّ قَوْمًا ابْتَلَاهُمْ فَمَنْ رَضِيَ فَلَهُ الرِّضَا رَوَاهُ التِّرْمِذِي. İmam Tirmizi bu hədisi rivayet etmişdir. Allah Subhanahu taala burada buyurur ki, Allah kimi sevdisə onu imtihan eləyir müsibətlərlə. Ya xəstəlik, ya yoxsulluq, ya xəyanət, biri ona xəyanət edir. Bax, beləcə Allah onu imtihan edir. Kim Allahın imtihanlarına razı olarsa, Allah da ondan razı olar və onu sevər. Deməli, Allah sevdiyini imtihan edir. Əgər sən həqiqətən də Allahı mükəmməl sevirsənsə, Allahın sənə etdiyi imtihana səbir et, xəstəliyə səbir et, yoxsulluğa səbir et. Haram yemə, yoxsulsan deyə haram iş görmə, xəstəsən deyə Allahdan şikayət etmə, Allahın şikayətini kiməsə etmə. Sən Allahı onun yanında pisləmiş olursan, düzdür Allah pislənməz. Amma ki, demə, Allah xoşlamır onu. Bu da Allahın metodudur. Biz deyək ki, necə ki, bəziləri deyir ki, Allah niyə sevdiyini süründürməlidir? O, sürünmək deyil, sənə görə sürünməkdir. O, onu yaşayan zövqlə yaşayır. O, xəstəliyi zövqlə yaşayır. Sevə-sevə yaşayır. Çünki deyir, mənim Rəbbimin əlindədir mənim şəfam. O, bunu mənə hələ verməyibsə, deməli, Allah bir qulunun ayağına tikan batmasına razı deyil.
tikan batmasına razı deyil. Bəs mənim bu xəstəliyimə niyə razıdır? Deməli, o səni təmizləyir və imtihan edir. Səbr et, çox qısadır həyat. Bax, sevdiyinə qovuşanda sən orada mükafatı görəcəksən. Özü də Allah birini sevdi ha. Allah birini sevdisə, İmam Buxarinin rəvayət etdiyi hədisdə qudsi hədisdir. Allah subhanahu taala belə deyir. Mən ədəyə li valiyyən fəqəd əzənduhu bil hərb. Kim mənim sevdiyim birinə əziyyət verərsə, mən onu mənə qarşı müharibə elan etdiyini deyirəm. Yəni, mən ona müharibə elan edirəm. Sən mənim sevdiyimə mi sataşdın? Bax, səni Allah sevdisə, o səni müdafiə edəcək. Və sənin müdafiən ən çox dünyada deyil ehtiyacın. Sənin ən çox müdafiəyə ehtiyacın Allah ilə görüşən günüdür. Günahlarının tərəziyə qoyulan günüdür. Üzləşmə günündə. Bax, sənin o gün lazım olacaq yardıma ehtiyacın. Sən Allahın dostu olsan, Allah səni bütün vəziyyətlərdən çıxardacaq. Kiminlə halallaşman var, zorla deyil. Əks tərəfi gətirəcək və sənin halallığını ondan alacaq. Allah sənin üçün ondan söz istəyəcək ki, ey qulum, bağışlayırsanmı mənim dostumu? Bax, Allah sənə sahib çıxacaq. Ona görə dəyərli insanlar, Allah sevgisinin yerini qəlbdir. Qəlbimizə başqa sevgi salmayaq. Başqa sevgi qəlbimizə girsə, o Allaha ortaq qoşmaqdır. Və özü də başqa sevgilər, Allah sevgisi ilə fərqi budur ki, Allah sevgisi nə qədər coşur coşsun, insana ucalıq gətirir. Amma başqa sevgilər isə hər biri, bütün dünyada var olan sevgilərin hər biri, həddən çox olanda insanı ya məcnun edir, necə ki bizim dünyada tanıdığımız, misal üçün Nizaminin əsəri olsa belə, Leyli və Məcnunda, düzdür, onu Füzuli adı ilə tanıyırıq, amma o Nizaminin əsəridir, Füzuli onu davam elətdirib. Bəli, bu Leyli və Məcnun əsərində Məcnun dünyada sevən kimi tanınsa da, əslində Məcnun sözünün mənası dəli deməkdir. Dəli deməkdir, dəyərli insanlar. Baxın, insanlara onu gözəl bir şəxs kimi aşırlayırlar. Əslində Məcnun dəli deməkdir. Yəni, o dəli olub. Nədən dəli olub? Bir nəfəri sevməkdən. Bu təmsil olsa belə, yəni ibrətdir də, yəni biz ondan tərbiyə götürürük. Yəni, təsəvvür edin, insan sevməkdə səfeh olub, başı pozulub. Bax, digərləri də belədir. İnsan vardır, var dövləti sevir. Var dövləti o qədər sevir ki, sonunda xəstəlik tapır. Ya insult keçirdir, var dövlətini itirəndə dəhşətli həyəcan yaşayır, ya insult keçirdir, var dövlət onun düşməni olur. Və digər şeylər də belə. İnsan vardır ki, ev sevir, mənim yaxşı evim olsun. Ömrünü həsr edir, o evi tikir, əsli yaşamaq istəyən vaxtı baxır ki, hə, indi artıq bu evin içində heç nəyi hiss etmədən yaşayıram. Xəstəlik keçirdim, bu evi tikim deyə nələr-nələr etdim, canımı məhv etdim, sağlamlığımı itirdim, indi bu evin içində heç bir zövqsiz yaşayır, hiss etmir, zövq ala bilmir. Çünki zövq alan dövrünü qurban etdi evə, biznesinə, nəyinə və nəyinə. Bax, hər bir sevdiyimiz sonunda düşmənimizdir. Yalnız Allah sevgisidir ki, daima səni ucaldır və digər hər nəyi də Allaha görə sevəndə evi, işini, ailəni, hər kəsi Allah sevgisi ilə qidalandıranda, bax, həmən sevgi də sənə fayda verir. Ev tikirsən, gözəl şəkildə içində yaşayırsan. Çünki o evi tikərkən haramla tikmədin. O evi tikərkən Allahın əmr etdiyi vaxtlara müdaxilə etmədin, namaz vaxtı namazını qıldın, həc vaxtı həccivə getdin, o cümlədən evdə tikdin, saraylar da tikdin özün üçün və onun içində zövq də aldın. Çünki Allah üçün tikdin. Tikərkən Allahın əmrlərini pozmadın. İnsanlarla da dostluğu belə etmək lazımdır. İnsanla dostluq edərkən onda maraq gütmə.
Onda maraq gütmə, onunla dostluğu Allah üçün et. Elmli müsəlmandırsa dostluq et ki, ondan Allahın dinini öyrənim. Cahildirsə, cahillə də dostluq edərlər. Cahillə dostluq et ki, ona Allahın dinini öyrədəcəyəm. Bax, belə insanlarla dostluq et. Deməli, hər növ adamla dostluq edə bilərsən, amma sənə həmişə Allah lazım olsun. Yəni, Allahı o işdə necə yaradım o işin içində Allah sevgisini? Bəli, yəni, misal üçün, bəzilər deyir, yəni, cahillə niyə oturdur edilsən, bəs cahili kim başa salmalıdır ki? Cahil harda eşitməlidir ki? Deməli, cahilin də bir dostu olmalıdır ki, ona haqqı çatdıra bilsin. Ona görə də cahillə o şəxslər oturur ki, özü güclüdür. Güclü olmayan oturmasın, yoxsa cahilə meyillənər. Amma güclü olan, yəni qol gücü deyil, yəni elmi gücü olan, cahillə oturur ki, onu da başa salsın, ona gücü yetir yəni. Bax, beləcə, dəyərli müsəlmanlar, Allah sevgisi qəlbimizin sahibidir. Digər bütün sevgilər bizim şuurumuzda yerləşir. Allah subhanahu taala bizi elə qullarından etsin ki, heç bir sevgimizdə zərər çəkməyək. Ona görə də hər sevdiyimizi Allah üçün sevək. Və hansı sevgi bizi Allahdan uzaqlaşdırırsa, tez o sevgini öz yerinə otuzduraq ki, sənin yerin oradır, qəlb deyil. Allah subhanahu taala bizi sabit etsin. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.